Herkese salam. Bugün sizler için çok mühteşem bir peeling resepti getirmişim. Hakikaten de etdiyiniz andan itibaren özünüz ne kadar güzel olduğunu, ne kadar efektli olduğunu göreceksiniz. Peeling diğer videolarımda da dediğim gibi çok önemli bir prosedurdur. Peeling üzde olan ölü hücrelerimizi mahvedir ki bu da üzümüzün daha canlı, daha parlak, daha cavan, ışıl ışıl görünümüne səbəb olur. Demek peelingdə bizə sadəcə iki ingredientdən istifadə edəcəyik. Bizə burada lazımdır şəkər, normal bildiyimiz şəkər və yağ. Mən badam yağı götürmüşəm. Amma onu deyim ki, bu peelingi istədiyiniz любой yağla edə bilərsiniz. Zeytun yağı, badam yağı, nanə yağı, glitirin, hər bir yağdan evinizdə əlinizin altında olan hər bir yağdan istifadə edə bilərsiniz. Sadəcə, əsas odur, yəni üz üçün, saç üçün olan yağlardan olsun, yəni üz yağı olsun. Demək, götürürük şəkərimizi, şəkəri biraz çox edirik, yağı çox etməyə ehtiyac yoxdur ki, üz şəkərdən daha çox qidalansın. Götürürük şəkərimizin üzərinə, yağımızdan bir neçə damca tökürük. Məncə, məndə biraz gec töküləcək yağ. Çünki 1, 2, 3, 4, 5. Bu qədər yetərlidir. Niyə çox töküləcək dedim? Çünki mən yağlarımı, ümumiyyətlə yağlarımı, üzlə bağlı olan bütün hər bir istifadə etdiyim hər bir şeyi soyuducumda saxlayıram. Sizə də o cür məsləhət görürəm ki, soyuducunuzda saxlayasınız. Çünki soyuducumuzda saxladığımız zaman effekti 1-5 artır. Çünki üzə təmas edən hər bir şey soyuq halda olduğu zaman daha gözəl effekt göstərir. Daha sonra nə edirik? Təmiz üzümüzə, yəni makyaj olmayan üzümüzə peeling zamanı tonikdən istifadə etmək o qədər də önəmlidir, önəmli deyil. O qədər də yəni vacib bir şey deyil. Amma əsas odur ki, makyaj olmasın üzdə. Əgər makyaj yoxdursa, krem yoxdursa, təmiz üzdürsə, yəni heç bir şey çəkilməmiş üzdürsə, rahat bir şəkildə istifadə edə bilərsiniz. Yox, əgər adi bir nəmləndiriciniz belə çəkmişsizsə krem olaraq, bəli, onda toniklə silirsiniz. Gözəl bir şəkildə yağımızla şəkərimizi qarışdırırıq. Olan üstü bir peelingdir qızlar və düşünürüm ki, hər biriniz edə bilərsiniz. Başqa yağ yoxdursa, qida yağı olaraq zeytun yağından da istifadə edə bilərsiniz. Hər birində mükəmməl effekt görəcəyinizə 100% əmin olun. Daha sonra götürürük. Məndə biraz yağım az oldu. Əgər sizin yağınız az olsa, artıra bilərsiniz. Daha sonra götürürük üzümüzə. Mən təbii ki, əlində göstərim. Gözəl bir şəkildə üzümüzün hər bir tərəfinə. Əslində, yağ az olmadı. Yaxşıdır. Yox, çox yağlı da etməyə ehtiyac yoxdur. Çünki əsas bizdə burada məqsəd dediyim kimi yağın heç bir fərqi yoxdur. Hansı yağ olur olsun. Əsas məqsəd burada üzümüzün şəkər tərəfindən qidalanması, orada olan ölü hüceyrələrimizin məhv olmasıdır. Gözəl bir şəkildə üzünüzün hər bir tərəfini bu cür masaj hərəkətləri ilə masaj edirsiniz. Mən burada göstərirəm, sonra videoya baxanda görürəm ki, çox belə sərt bir şəkildə etmişəm, amma belə edəndə mənə normal gəlir. Ona görə də, yəni sadəcə videoda görürəm ki, yox, biraz daha belə sərt şəkildə eləmişəm. Ona görə siz belə daha belə yumşaq-yumşaq hərəkətlərlə eləyirsiniz. Gözəl bir şəkildə bir 5 dəqiqə ərzində üzünüzü qəşəng bu cür dairəvi hərəkətlərlə peeling edirsiniz, masaj edirsiniz. Üzünüz təmizlənir. Təmizləndikdən sonra bir ədəd disk pambıq. Əgər disk pambıq yoxdursa, normal salfetkadan da istifadə edərsiniz. Mən disk pambığı götürməkdə səbəbim odur ki, disk pambıq daha yumşaq olduğu üçün. Əgər salfetkadan istifadə etsəz, çox yumuşaq, pambıq kimi olan salfetkalardan istifadə edə bilərsiniz. Çünki üzümüzə dəydirəcəyimiz üçün çox sərt olmamalıdır. Yumağı məsləhət görmürəm. Niyə məsləhət görmürəm? Yuya bilərsiniz. Ən azı silin. Sildikdən bir saat sonra, bir iki saatdan sonra yuya bilərsiniz. Gözəl bir şəkildə disk pambıq və yaxud da salfetka vasitəsi ilə əlimizi silməyə, üzümüzü daha doğrusu. Mən əlimdə elədim, amma təbii ki, əlimizə də eləyə bilərik. Mən üzümə etdiyim hər bir şeyi əlimə də edirəm. Hər videomda demişəm.
faydasını da %100 görmüşəm. Aha, gözəl bir şəkildə əlimizi təmizləyirik. Görürsünüz, ucu bir tərəfə yığıram mən. Təbii ki, bunu hamamda edərkən daha rahat olacaq ki, heç bir yerə də bu şəkərlər tökülməsin. Aha, gözəl bir şəkildə döktük. Daha sonra 1-2 saat qaldıqdan sonra yuyuruq. Yuduqdan sonra həqiqətən də üzünüzün necə yumuşaldığını özünüz görəcəksiniz. Super ölü hüceyrələri məhv edir peeling. Üzümüzü cavanlaşdırır, dərimizi canlandırır, dərimizi qidalandırır və bu da bizim maska edərkən daha yüksək effekt görməyimizə, daha belə yaxşı effekt görməyimizə səbəb olur. Daha sonra makyaj edən zaman makyajımızın daha pürüzsüz görünümünə səbəb olur. Adi makyaj qoyuram kənara, adi nəmləndirici krem çəkən zaman belə nəmləndirici kreminizin necə canlı, necə parlaq göründüyünü özünüz görəcəksiniz. Çünki buna səbəb odur ki, peeling üzü həqiqətən də dərinin altından təmizləyir. Üzdən deyil də dərinin altından təmizləyir. Ölü hüceyrələr nə qədər ölsə və yaranmış hüceyrələr nə qədər çox qidalansa, bizim üzümüz daha canlı, daha parlaq, daha ışıl-ışıl, daha cavan, daha belə fresh görünümə gəlib çıxacaqdır. Belə. İnşallah ki, hər biriniz edərsiniz. Düşünürəm ki, çox asandır. Hər kəs də rahat bir şəkildə edə bilər. Heç vaxt aparmır. 5 dəqiqə içərisində mükəmməl bir üzə sahib olursunuz. Həftədə 1-2 dəfə çox rahat bir şəkildə istifadə edə bilərsin. Altından belə qırmızı xətlə çəkərək deyirəm ki, qızlar, həqiqətən də peeling üz üçün çox önəmlidir. Mütləq bir şəkildə həftədə 1 dəfə peeling edin. Lap belə maska etməsəz belə, canlı bir üz görmək istəyirsinizsə, əziyyət çəkmədən, vaxtlar getmədən bir canlı üz görmək istəyirsinizsə, həftədə 1 dəfə, 2 dəfə ən adi bir peelingdir. Edirsiniz və üzünüz pürüzsüz bir hala gəlir. Bu paylaşımım sizlər üçün bilirəm ki, faydalı olacaq. Videonu bəyənsəz, like etmək, kanala abunə olmağı unutmayın. Növbəti baxın videomda görüşərik. Hələlik.